Naxçıvanın sabiq Daxili İşlər Nazirinin həbsi rəsmən təsdiqlənib. Baş Prokurorluq Naxçıvanın sabiq Daxili İşlər Naziri General Leytinant Əhməd Əhmədovun həbs edilməsi ilə bağlı xəbərlərə münasibət bildirib. Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə Əhmədovun həbs edilməsi ilə bağlı yayılan məlumatlar doğrudur. Xatırladaq ki, mətbuatda Əhmədovun mənimsəmədə təqsirləndirilərək saxlanılması və onun barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilməsi ilə bağlı məlumatlar yayılmışdı. Qeyd edək ki, Əhməd Əhmədov 2017-ci ildə tutduğu vəzifədən azad edilib.